indi isə təfərrüatıyla. Son 15 ildə Azərbaycan iqtisadiyyatı inkişaf edib, sosial məsələlərə isə xüsusi diqqət ayrılıb. Prezident İlham Əliyev 2014-2018-ci illərdə regionların sosial-iqtisadi inkişafı dövlət proqramının icrasının yekunlarına həsr olunan konfransda belə deyib, dövlət başçısı yeni 4-cü proqramın yerlərdən gələn təkliflər və təşəbbüslər əsasında formalaşdığını bildirib. Son 15 ildə Azərbaycan iqtisadiyyatı inkişaf edib. Ümumdaxili məhsul 3,3 dəfə artıb. Prezident İlham Əliyev Azərbaycan Respublikası regionlarının 2014-2018-ci illərdə sosial-iqtisadi inkişafı dövlət proqramının icrasının yekunlarına həsr olunan konferansda bu barədə məlumat verib. Bildirib ki, son 15 ildə ölkədə sənaye istehsalı 2,6, kənd təsərrüfatı 1,7, ixrac 4,7, valyuta ehtiyatları 24 dəfə artıb və indi 45 milyard dollar təşkil edir. Bu dövr Burada Azərbaycana 250 milyard dollar sərmayə qoyulduğunu deyən Prezident İlham Əliyev qeyd edib ki, aparılan köklü islahatlar nəticəsində Azərbaycan Dünya Bankının Doing Business hesabatında 25-ci yerdə qərarlaşıb. Sosial məsələlərə böyük diqqət ayrıldığını deyən Prezident İlham Əliyev, məcburi köçkünlər üçün 100-dən çox qəsəbə salındığını, şəhid ailələri, müharibə əhliləri üçün 6650 mənzil verildiyini bildirib. Biz bazar iqtisadiyyatı prinsiplərini sosial ədalət prinsipləri ilə birləşdirə bildik deyən Prezident İlham Əliyev vurğulayıb ki, dünyadakı proseslərə baxmayaraq Azərbaycan inkişaf edib. Son 15 ildə nəhəng infrastruktur layihələri həyata keçirilib. Bakı-Tbilisi-Qars dəmir yolu, Cənub qaz dəhlizi kimi layihələr işə salınıb. Azərbaycan şimal, cənub, şərq, qərb nəqliyyat dəhlizlərinin fəal iştirakçısına çevrilib. Konfransda müxtəlif şirkətlərin rəhbərləri və rayon icra hakimiyyətlərinin başçıları çıxış ediblər. Yekun nitqində Prezident İlham Əliyev bildirib ki, gələcəkdə də lazımi infrastrukturun yaradılması, meliorativ tədbirlərin görülməsi davam etdirilməlidir. Bununla yanaşı sosial infrastruktur layihələri, şəhid ailələri, müharibə əhlilərinin evlə təminatı diqqət mərkəzində saxlanmalıdır. Prezident bildirib ki, yerli icra hakimiyyəti orqanları vətəndaşlara diqqət və qayğı göstərməlidir. Yeni iş yerlərinin yaradılması istiqamətində işlər davam etdirilməlidir. Dövlət başçısı vurğulayıb ki, regionların sosial-iqtisadi inkişafı ilə bağlı yeni 4-cü proqram yerlərdən gələn təkliflər və təşəbbüslər əsasında formalaşıb. Azərbaycanda sahibkarlığın dəstəklənməsi startap mikro və kiçik sahibkarlığın inkişafı üçün xeyli işlər görülüb, kənd təsərrüfatı məhsulları istehsalçıları vergidən azad olunub. İqtisadiyyat Naziri Şahin Mustafayev regionların 2014-2018-ci illərdə sosial-iqtisadi inkişafı dövlət proqramının icrasının yekunlarına həsr olunmuş konfransda belə deyib, Nazir proqram çərçivəsində görülən işlərdən danışıb. Regionların 2014-2018-ci illərdə sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində 24,2 milyard manat investisiya qoyuluşu həyata keçirilib. İqtisadiyyat Naziri Şahin Mustafayev proqramın icrasının yekunlarına həsr olunmuş konfransda bu barədə məlumat verib. Bildirib ki, ölkədə sahibkarlığın dəstəklənməsi, start-up, mikro və kiçik sahibkarlığın inkişafı üçün xeyli işlər görülüb. Kənd təsərrüfatı məhsulları istehsalçıları vergidən azad olunub. Tez xarab olan aqrar məhsulların daha tez ixrac edilməsi üçün yaşıl dəhliz mexanizmi həyata keçirilib. 2014-2018-ci illərdə ixracın təşviqi məqsədi ilə müqavilələr imzalanıb. Hesabat dövründə 104,2 milyon dollar dəyərində müxtəlif məhsulların müxtəlif ölkələrə ixracı üçün müqavilə imzalanıb. 8 milyon manata dək ixrac təşviqinin ödənilməsinə dair qərarlar qəbul edilib. İnvestisiyaların təşviqi məqsədi ilə 292 sahibkarlıq subyektinə 332 investisiya təşviq sənədi verilmişdir ki, bu layihələrin icrası nəticəsində yerli istehsala 2,8 milyard manatdan artıq investisiya yatırılır, 22 milyardan yeni iş yeri açılacaqdır. Layihələrin 87% regionların payına düşür. Nazir bildirib ki, 2014-2018-ci illərdə 16 mindən çox sahibkara ümumi dəyəri 2,6 milyard manatlıq layihələr üçün 1 milyard manatdan çox güzəşli kredit verilib. Bu dövrdə 1,5 milyonu daimi olmaqla 2 milyon yeni iş yeri açılıb. Həmçinin Azərbaycan Respublikası Prezidentinin müvafiq fərmanı ilə yaradılmış Azərbaycan Respublikasının kiçik orta biznesinin inkişaf agentliyi və iri rayon və şəhərlərində kiçik orta biznes evləri, kiçik orta sahibkarlıq rolunu və rəqabət qabiliyyətini artıracaq, bu sahədə idarəçiliyi təkmilləşdirəcək, sahibkarlığın dövlət xidmətlərinə vahid məkan prinsipi əsasında çıxışını təmin edəcəkdir. Hazırda KOB Dostu şəbəkəsinin də genişləndirməsi işləri aparılır. Artıq Masallı, Quba, Usar, Qaçmaz, Yəcən, Şabran, Gəncə və Yevlaqda KOB Dostu fəaliyyət göstərir.
Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyev ölkədə biznes mühitinin yaxşılaşdırılması üçün görülən işlər barədə məlumat verib. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev bildirib ki, Azərbaycanda kiçik və orta biznes üçün kadr bankının yaradılması istiqamətində iş aparılır. Bununla bağlı hazırda İqtisadiyyat Nazirliyi, eləcə də Kiçik və Orta Biznesin İnkişafı Agentliyi birgə müzakirə aparır. Kənd Təsərrüfatı Naziri İnam Kərimov da iş adamlarının suallarını cavablandırıblar. Orxan Mədalov, CBC.